Ermənistan dövlət orqanları və bəzi restoranlarında Azərbaycan himni səsləndirilib. Bunu informasiya texnologiyaları mütəxəssisi Rəşad İbrahimov edib. Belə ki, o Ermənistan bəzi dövlət orqanları və restoranlarının texnoloji boşluqlarından istifadə edərək buna nail olub. Rəşad İbrahimov isə bunu etməkdə əsas məqsədinin erməniləri hər zaman qorxu içində saxlamaq olduğunu bildirib. Stat, müasir dövrdə ən böyük silahlardan biri də sosial mediada. Buradan ermənilərə psixoloji zərbə vurmaqla, onlarda çaşqınlıq yaratmaq, qorxu içində saxlamaq mümkündür. Mən bunu bir neçə video ilə göstərmişəm. Statın sonu. İndi isə söz gedən görüntüləri sizə təqdim edirik. Привет, как дела? Нормально? А, это пальцы вон. Так это чего? Одно такое, чем не надо. Вот так, наши волосы, тогда нас сильнее. Kafeyi de kaçtılar.